Pierre Tilov bizim studiyamızda dəvətlidir. Bonjour. Xoş gəlmisiniz. Və ünsiyyətdə bizə yardımcı olacaq tərcüməçi Cəmilə Axundovaya da dərin təşəkkürümüzü bildiririk. Xoş gəlmisiniz. Bir məlumat kimi verək ki, fevralın 26-sında Heydər Əliyev mərkəzində Xocalı soyqırımı qurbanlarının xatirəsinə sorulmuş Xocalı 613 adlı klassik musiqi gecəsi keçiriləcək və sözsüz ki, bu da fransız bəstəkarının bu faciəyə münasibətini əks etdirəcək. Bundan əlavə digər mövzularda da musiqilər, Azərbaycan bəstəkarlarının mahnıları səsləndiriləcək gecədə. Biz istərdik elə qonağımızdan da buna münasibət bildirsin. Eyni zamanda istərdik bu mövzuya Azərbaycan dövlətinin xüsusi həssaslıqla yanaşdığı halda bu gerçəkləşən tədbirin dərsəyə gəlməsində böyük əməyini vurğulayaq ki, artıq dünyaca məşhur olan musiqiçilər belə bu mövzuya biganə qalmırlar və öz konsert proqramlarında, hansı ki təkcə ölkəmizdə deyil, dünyada belə gerçəkləşir, bu əsəri səsləndirəcəklər. Vous demandez de dire quelques mots sur l'événement de ce soir ainsi que sur l'offre, s'il vous plaît. Déjà, merci de m'avoir invité. Le concert de ce soir me touche beaucoup personnellement pour 1000 raisons, mais c'est à l'invitation de la Fondation Heydar Aliyev qu'on a organisé ce concert. Depuis que je viens en Azerbaïdjan, depuis presque 20 ans, j'ai découvert le pays, la beauté de son pays, de sa culture, les gens. Et quand on passe beaucoup de temps dans un pays, on finit par avoir des amis. Bu axşam baş tutacaq tədbir mənə şəxsən çox toxunur. Artıq 20 ildir ki, ölkənizi tanıyıram və ölkənizə gəlib gedirəm və 20 il bir ölkəyə gələndə insanın dostları olur, onların sevinclərini və kədərlərini də bölüşürsən. Et la toute première fois où j'étais venu à Bakou, j'avais vu une exposition de photos autour de Rostropovitch. Et à un moment, on voyait Rostropovitch avec sa main sur la tête d'un petit enfant dans un milieu assez étrange. Et j'ai demandé qu'est-ce que c'est, et on m'a dit mais ce sont les réfugiés. Et là je venais d'apprendre que j'étais dans un pays qui avait un gros problème, enfin qui était en conflit. Və mən Azərbaycana ilk gəlişlərimdən birində bir fotosərgi görmüşdüm. Fotosərgi Rostropoviçə aid idi və fotosərgidə Rostropoviçlə bağlı bir balaca uşağın şəkli var idi və mən soruşdum ki, bəs bu balaca uşaq kimdir? Mənə dedilər ki, o məcburi köçkündür və mən o zaman öyrəndim ki, mən məcburi köçkünlər olan bir ölkəyə gəlib gedirəm və ondan sonra maraqlanmağa başladım. Və elə 613 Xocalı layihəsi də təsadüfi adlandırılmayıb, məsələ mülki əhaliyə qarşı törədilən qətliamdan xəbər verir ki, biz bilirik ki, bu tarixi də həm söhbətimiz kifayət qədər yaxşı bilir. Et nous imaginons que Khojaly 613, c'est exactement l'effet que vous avez voulu, l'effet historique que vous avez voulu interpréter. Voilà, donc quand j'ai fait des recherches sur les réfugiés, tout le contexte, et je suis tombé sur Khojaly et sur le massacre de Khojaly, et là je lis 613 victimes. Et personne ne connaissait. Je vois 1992. Moi, 1992, j'avais 22 ans. J'étais très intéressé par la politique internationale et je ne connaissais pas. Bilirsiniz, tamamilə doğrudur. Mən elə məcburi köçkünlər barədə araşdırmaya başlayanda sənədləri başladım araşdırmağa, sənədli filmlərə baxdım və bir çox məlumatlar əldə etdim. Müharibə haqqında öyrənəndə mən gördüm ki, mən Xocalı barədə heç nə bilmirəm. 1992-ci il, mənim o vaxt 22 yaşım var idi. Mən beynəlxalq siyasətlə maraqlanırdım, amma Xocalı haqqında heç nə bilmirdim. Və mən o vaxt özümə dedim ki, bu baş verib, lakin insanlar bu barədə bilmirlər. Et quand j'ai vu que je ne connaissais pas, je me suis dit, j'écrirai une œuvre sur Khojaly, qui s'appellerait Khojaly 613. Və mən görəndə ki, mən beynəlxalq siyasətlə maraqlanan adam kimi heç nə bilmirəm bu barədə, öz-özümə dedim ki, mən bu barədə yazacağam və ona görə də əsər Xocalı 613 adlanır. Ancaq Cəmilə xanım, artıq istərdik elə rəssamımız da məlumatlı olsun ki, 26 il ötür tərcümədə bizə zəhmət olsa da kömək edəsiniz. Yetərincə məlumatlar var. Il y a aujourd'hui 26 ans. Artıq dünya bu Xocalı qətliamından söz açır. Parlament səviyyəsində onun soyqırım, vəhşilik, qətliam kimi qəbul edirlər. Le Parlement l'accepte, le ratifie en tant qu'un génocide, en tant qu'un massacre. Yəni əgər bu bir tablo kimi və yaxud bir simfonik bir musiqi kimi ərsəyə gəlirsə, bu sizi düşündürüb. Bu sizi hissiyata gətirib ki, siz buna müraciət etmişsiniz. Et si cette vision des choses existe, cette vision des choses vous a touché. Baxın, biraz əvvəl siz bir gənc uşağın
rəsmindən söhbət açdınız və söylədiniz ki, mən maraqlandım, bu nə rəsmdir, nə ilə əlaqəlidir. Biz əminliklə edə bilərik ki, siz geniş yaradıcılığınızda, repertuarınızda bu əsərdən yararlanacaqsınız, faydalanacaqsınız və çox sayılı layihələrdə onlardan siz dünya tamaşaçılarına, dinləyicilərinə bu həqiqətləri təqdim edəcəksiniz. Bəlkə siyasətlə yanaşı elə mədəniyyət və musiqi də o cümlədən bu təbliğat xarakteri daşıyan layihələrdə çox önəmli olacaq. Vous avez tout à fait, c'est curieux parce que c'est comme une chaîne. Vous avez tout à fait parlé d'un enfant qui vous a touché et d'une exposition photo et de l'enfant qui vous a touché. Aujourd'hui, vous parlez des faits historiques via la musique et c'est la musique qui fait parler de cet événement et c'est comme une chaîne, ça continue. Oui, l'avantage d'un artiste, c'est que un artiste peut parler de sujets sur lesquels on ne l'attend pas. C'est-à-dire que si on veut parler de politique, on invite des députés, des sénateurs, des politiques. Si on veut parler de médecine, on invite des médecins. Mais un artiste, on va parler de son concert, c'est intéressant. Mais quand on est créateur, on a un pouvoir très différent. C'est-à-dire qu'on a le pouvoir d'imposer des sujets. Et en imposant Khojaly, j'impose dans la discussion, je dis « Ah, vous ne connaissez pas, bah, allez vous renseigner ». Bilirsiniz, mədəniyyət nümayəndəsinin üstünlüyü də nədən ibarətdir? Ümumiyyətlə, siyasətdən danışmaq istəyəndə siyasətçilər çağırırlar, tibbdən danışmaq istəyəndə həkimlər çağırırlar. Musiqiçi ilə bəzən konsert barəsində danışırlar. Lakin musiqiçinin böyük seçim etmək imtiyazı var. Mən Xocalı 613 barəsində danışıram və mən insanlara bunu sanki çatdırıram və bu mövzunu istər-istəməz aktuallaşdırıram. Yəni insanlar seçim etməsələr belə, onlar musiqi ilə maraqlanırlar, onlar mədəniyyətlə maraqlanırlar və onlar mütləq məlumatlı olacaqlar. Çünki onlar bunu gözləmədikləri halda görəcəklər. İstərdik elə Pierre bu barədə məlumat versin. Məlumata görə Xocalı 613 ilk versiyası olub. Yəni bu artıq növbəti işləmədir. J'ai entendu dire qu'il y a eu plusieurs versions de l'œuvre. Il y a plusieurs versions exactement pour la même raison, à savoir que je ne veux pas être... Comme c'est un sujet que je trouve très important d'en parler, mais je trouve aussi important d'en parler pour le problème que ça représente politiquement, mais aussi pour les gens. C'est-à-dire qu'il y a 613 morts, mais il y a tous ceux qui sont restés et dont on ne parle pas. Donc c'est aussi un hommage à ces gens-là qui attendent qu'on en parle. Et donc je me suis dit, si jamais, par exemple, un quatuor à cordes me dit « Ah, nous, on aimerait bien jouer cette pièce », ah non, c'est écrit pour orchestre à cordes. Non, j'ai dit d'accord, je vais le faire. Et du coup, j'ai écrit une version pour quatuor à cordes, violon, clarinette, balaban. Et après, on m'a dit ah, on a entendu Khojaly, c'est bien, mais on aurait aimé le faire avec un grand orchestre. Je ne vais pas dire ah non, c'est pas écrit pour grand orchestre. J'ai dit d'accord, dans un mois, vous avez la version pour grand orchestre. Tamamilə doğrudur. Bir çox versiyalar mövcuddur. Bilirsiniz hansı səbəbdən? Çünki mən bu əsərin tanıdılmasını istəyirdim. Və mən istəmirdim ki, əgər mənə müraciət etsələr ki, kvartet ifa etmək istəyir və məndən soruşur ki, biz ifa etmək istəyərdik, amma yox, təəssüf ki, ifa edə bilməyəcək, çünki başqa tip orkestr üçün nəzərdə tutulub. Ona görə mən bunu bir neçə versiyada hazırladım. Və bir şey dəqiqləşdirmək istəyirdim ki, mən bir neçə versiyada hazırladım həm 613 qurban üçün, həm də sağ qalmış insanlar üçün. Ki onlar xatırlaya bilsinlər, ki onların əli çata bilsin və onlar hər formatda bunu dinləyə bilsinlər. Formatdan söhbət açdıqda icazə verin biz vurğulayaq ki, həm kompakt CD versiyası artıq mövcuddur, eyni zamanda da nota salınmış halda da həmin bu layihə artıq işıq üzü görüb. Bəlkə yaxın və yaxud da ki, perspektivdə məhz elə Azərbaycan sırf milli musiqi alətlərindən ibarət olan bir layihə haqqında düşünürmü bizim həmsöhbətimiz? Çünki elə bu layihədə Azərbaycan dahi bəstəkarların əsərləri öz əksini tapdığı halda sintez şəklində artıq bir layihə hazırlanıb. Amma əgər Azərbaycana xüsusi həssaslıqla yanaşır, dəfələr ölkəmizə gedib gəlib və hətta burada olduğu halda da özünü çox rahat və sərbəst hiss edirsə, şübhəsiz bu da onun yaradıcılığına müsbət təsirsiz, yəqin ki, ötüşməyəcək və növbəti mərhələdə ola bilsin ki, bu layihə gerçəkləşsin. Tout à l'heure, vous nous disiez que dans votre œuvre, il y a une synthèse de votre musique et de la musique classique azerbaïdjanaise. Ma question, est-ce que vous envisagez dans l'avenir de créer une œuvre avec les instruments de musique azerbaïdjanais? Alors, à vrai dire, c'est déjà fait. Bilirsiniz, artıq yalnız Azərbaycan
musiqi alətləri ilə bir əsər varımdır. Et Khojaly... Görürsünüz necə hiss elədik? Vous voyez, on le ressentait. Voilà. Khojaly, en fait, c'est violon solo, clarinette ou balabane et orchestre. Et après, j'ai écrit d'autres œuvres, par exemple ma 10e symphonie qui s'appelle Exil. C'est avec les instruments traditionnels, enfin un grand orchestre, plus les instruments traditionnels azerbaïdjanais. Və bilirsiniz, bu əsərin bir versiyası da, Xocalı 613-ün bir versiyası da klarinet, balaban ilə solo vasitəsilə mümkündür. Artıq bu mövcuddur. Daha sonra isə yeni bir əsər yaratdım. Əsərin adı Gediş adlanır və o da Azərbaycan musiqi alətləri ilədir. Cəmilə xanım, bizə çox maraqlıdır, sözsüz xalqın, hər hansı bir xalqın faciəsinə müraciət etmək, onu geniş ictimaiyyətə çatdırmaq üçün bəstəkar hər hansı bir iş görürsə, bu ən azından bizi sevindirir. Ancaq Pierre necə düşünür? Ümumiyyətlə, insanı mərhəmət hissinə gətirmək, bütün ağrını, acını olduğu kimi dünyaya çatdırmaq üçün musiqi bunu bacararmı? Və musiqi də bəşəriyyəti xilas edə bilərmi? Bizə çox maraqlıdır onun fikri. Nous sommes tellement touchés que vous ayez parlé de ce thème. Et nous savons que via votre œuvre, les autres sont touchés, les personnes qui ne connaissent rien à la tragédie de Khojaly. Et cela m'amène à une question, est-ce que vous croyez que la musique continue à sauver et est-ce que la musique continuera à sauver l'humanité? Və bu xilaskar missiyasının bir qismini Azərbaycan musiqisi də öz üzərinə götürəcək dedikdə, düşünürük ki, həmsöhbətimiz bu fikirlərdə razılaşacaq. Et bien sûr, la musique universelle, bien sûr, les musiques du monde. La musique la musique est universelle, justement. Et le fait qu'elle soit universelle, on peut dire des choses sans utiliser les mots. Bilirsiniz, musiqi universal anlayışdır. Və bu da bizə imkan verir ki, bəzi kəlmələri söyləyək, amma sözləri istifadə etmədən. Donc, on n'a pas besoin de traduire. Biz sözləri, necə deyirlər, tərcümə etməyə ehtiyacımız yoxdur. Hissləri sözlərə tərcümə etmək. Traduire, c'est trahir. Çünki bilirsiniz, belə bir latın atalar sözü var. Bu o deməkdir ki, bəzən tərcümə etmək səhv tərcüməyə gətirib çıxara bilər. Bax, belə bir latın atalar sözü var. Et l'avantage de la musique, c'est que si on joue cette pièce-là, on peut mettre même deux frères ennemis ensemble, il va se passer quelque chose. Et ça, c'est un pouvoir, et c'est pour ça que je pense que la musique est peut-être un outil pour sauver le monde. Və bilirsiniz, musiqinin də üstünlüyü nədən ibarətdir? İki düşmən bir zalda musiqiyə qulaq asır və onlar eyni hissləri bölüşürlər və bu da eyni hissləri çatdırmağa imkan verir hər iki şəxsə. Məhz ona görə də düşünürəm ki, bu musiqi bir nəticəyə gəlməyə kömək etsin. Yəni, düşmən tərəfi olsa da, dost tərəfi olsa da bir nəticə, anlam olsun. Il est très important que la musique amène à une conclusion également, à une conclusion mentale. Və ən əsas odur ki, bu müsbət nəticə olsun, hansı ki, ümumilikdə bəşəriyyətin xeyrinə olacaq. Cəmilə xanım, bizə çox maraqlıdır, 20 il az vaxt deyil, yəni Pierre'in Azərbaycana səfər etməsi, 20 il Azərbaycan haqqında məlumatlı olması, Azərbaycan bəstəkarları ilə də yəqin münasibətləri var, onları tanıyır. Azərbaycan mədəniyyətində zəngin musiqi xəzinəmiz var. Hansı bəstəkarlarımızı tanıyır? Yəni bizə çox maraqlıdır. Aujourd'hui, vous avez une relation avec l'Azerbaïdjan qui dure, vous avez dit 20 ans. Presque 20 ans. Et presque 20 ans. Et vous connaissez maintenant la culture azerbaïdjanaise. Est-ce que vous connaissez les compositeurs azerbaïdjanais que vous aimez? Oui, bien sûr. Enfin, le problème, c'est que plus on connaît une culture, plus on se rend compte qu'on ne connaît rien. Bilirsiniz, problem nədən ibarətdir? Bir mədəniyyəti tanıyanda, tanıdıqca anlayırsan ki, heç tanımırsanmış. Et au départ, quand je suis arrivé en Azerbaïdjan, je me suis dit, ah, c'est un petit pays, je vais avoir une vision assez rapide de la culture. Et là, tout d'un coup, j'ai découvert un monde, musicalement, dans la musique, c'est un monde sans fin, l'Azerbaïdjan. Bilirsiniz, və mən öz-özümə birinci dəfə ölkənizə gələndə dedim ki, balaca ölkədir, mən asanlıqla öyrənə biləcəm ölkəni. Amma öyrəndikcə, yalnız musiqidir mənim sahəm, düzdür? Yalnız musiqiyə mən musiqini misal çəksəm, mən deyərəm ki, öyrəndikcə öyrənirəm. Et pour la musique, j'ai eu un très très bon professeur et ami en Azerbaïdjan. Enfin, c'est quelqu'un que j'aime beaucoup puisque c'est lui qui m'a tout montré, il m'a ouvert toutes les portes, il m'a amené beaucoup de partitions, mon ami Khayam Mirzazadeh, qui m'a dit voilà, il y a
tout ça, ça existe, mais en classique, en jazz, en musique du monde, le Mugam, tout. Enfin, donc, Xayyam est un très bon professeur pour ça. Və mənim çox yaxşı müəllimim olub, Xayyam Mirzəzadə. O mənə Azərbaycan musiqisinin qapılarını açdı. O dedi, bax bu var, caz var, müxtəlif Hətta muğamın adını çəkdi. Tamamilə muğam musiqisi bütün qapıları mənim üçün açdı. Yeri gəlmişkən mart ayında bizdə beynəlxalq muğam festivalı keçiriləcək. Vous savez, au mois de mars, c'est le rendez-vous. Le festival du Mugam, oui, avec un autre ami, Mourad Hüseyinov, qui est... Murad Hüseynov mənim dostlarımdan biri. Bilirəm ki, bu festivalda iştirak edəcək. Deməli, biz artıq doğru başa düşdüyümüzdən vurğulaya bilərik ki, həm Azərbaycan bəstəkarlarını, eyni zamanda müasir çağdaş dövrdə artıq bu sayədə xidmət göstərən musiqiçilərimiz də həm söhbətimiz kifayət qədər yaxşı tanıyır ki, növbəti mərhələlərdə və yeni layihələrdə biz əminliklə söyləyə bilərik ki, müştərək işlər yaranacaq ki, biz də böyük məmnuniyyətlə studiyamızı dəvət etdiyimiz halda bu haqda söhbət açarıq. C'est vraiment très intéressant parce que vous connaissez non seulement les compositeurs azerbaïdjanais, mais aussi les interprètes modernes. Ce serait peut-être l'occasion de créer d'autres projets communs. Ah, je l'espère. Cette partition, c'est mon amie Sabina Rakchayeva qui un jour m'a dit, est-ce que tu te sens prêt d'écrire une œuvre sur ce sujet? Bilirsiniz, tamamilə düz deyirsiniz. Məsələn, elə Azərbaycan müasir ifaçılarından biri də Səbinə Raxşeyeva mənə dedi ki, sən hazırsanmı belə bir əsər yaratmağa və mən də bildirdim ki, hazıram. Biz dərin təşəkkürümüzü bildiririk və biraz əvvəl siz Latın atalar sözünə müraciət etdikdə tərcümədən söhbət açdınız, amma biz tam əminliklə vurğulaya bilərik ki, siz mükəmməlcəsinə tərcümədə bizə ünsiyyətdə köməklik etdiniz və həm söhbətimizə minnətdarlıq bildiririk və daha böyük yaradıcılıq uğurları diləyirik. Çox sağ ol. Təşəkkür edirik.